Bugünkü cinayet işini size nece anlatacağımı aslında hiç bilmirəm. Cəmi 2-3 il əvvəl ölkəyə səs salan, milyonlarla insanı hiddətləndirən cinayet haqda danışacaq. Elə hallar, hadisələr, dəqiqələr var ki, onları sonra çalışırsan, bir dəfəli beynindən siləsən. Mümkün olmasa da, müstəntiqin dedikləri, sübut olunan faktlar dəhşətli bir yuxu kimi görsənir. Azərbaycan Respublikası adından hökmü Gəncə Şəhər Ağır Cinayətlər Məhkəməsi verib. Tanış olduqca insanın nəfəsini kəsən hadisə də elə Gəncədə cərəyan edib. Olanların səbəbini, iştirakçıların həyat tarixçəsini günbəgün anlatmağa çalışacaq. Nə qədər çətin olsa da. Əlində olan mətbəx bıçağı ilə boğazlarını üzərək qanına qaytarır. Uşaqlar haqqda qərarı çoxdan düşünmüşdünüz. Əsəbləşdirdilər məni. Başa düşürsünüz. Ana 3 və yaş yarımlıq 2 oğlunu vəhşicəsinə qətlə yetirib. Belə ayağı aşağı idi, başı da buğuydu, tutun beləsini bıçağı çəkdim. Parasını açar. Təqsirli bilinərək barəsində 18 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilmişdir. Babayev Sədaqət Tacəddin qızı. 23 oktyabr 1996-cı ildə Saatlı rayonunun Azadkənd kəndində anadan olub. Azərbaycan vətəndaşıdır, ailəlidir, orta təhsillidir, əvvəllər məhkum olunmayıb. Gəncə şəhəri Xətai prospektində qeydiyyatdadır, lakin Ruzigar Qasımov küçəsi ev 12-də yaşayıb. Sədaqət Babayev Tacəddin qızı 2011-ci ildə Əliyev Ramal Vaqif oğlu ilə nigaha girir. Bu nigahdan onların 2012-ci ildə Vaqif, 2014-cü ildə isə Yahya adını verdikləri iki oğlu dünyaya gəlir. Gördüyünüz bu qadın iki oğul anası olub. Hər ailədə söz-söhbət olur. Lakin Ramal və Sədaqətin arasında olan söz-söhbət ağır cinayətə nəticələnib. Ana. Ana 3 və yaş yarımlıq iki oğlunu vəhşicəsinə qətlə yetirib. Bu hadisədə iki az yaşlı uşaq da var. Lakin yaxın yarım saat ərzində biz hamıya məlum olan etik səbəblərdən həmin uşaqları göstərməyəcəyik. Sədaqət, əvvəllər dəfələrlə aralarındakı gərginlikdən yaranan mübahisələrdən sonra Ramalın ona qarşı rəftarının dəyişməsi və soyuq münasibət göstərməsi səbəbindən birgə kirayədə yaşadıqları evdən iki az yaşlı uşağını qoyub, bir dəfəlik çıxıb getmək qərarına gəlir. Görək özü bu haqda nə deyir? Niyə evdən qaçmaq istəyirdiniz? Ramal hər gün məni döyürdü, söyürdü, təhqir edirdi. Donanışımız pis idi. Hər dəfə kiraya qaldığımız evləri dəyişdirmək məcburiyyətində qalırdıq. Bezmişdi. Uşaqlar haqqda qərarı çoxdan düşünmüşdünüz? Xeyr. Mən onları evdə qoyub getmək istəyirdim. Fikrinizi nə dəyişdirdi? Əsəbləşdirdilər məni. Başa düşürsünüz. Əsəbləşdirdilər. Əsəbləşdirdilər məni. Çox rahat deyilmiş cümlədir, deyilmi? O iki körpənin ikisinin yaşının cəmi 5 eləmirdi. Onlar bu qadının doğma övladları idi. Ərinə qarşı yaranan kini, nifrəti, anlamaq olar, ailədir, hər şey olur. Amma o körpələrin günahı yox idi axı. Onların ağlı hələ heç nə kəsmirdi və onların həyatda yeganə dayaqları ata-analara idi. Sədaqət isə doğma balalarına qarşı sədaqətsiz çıxdı. Analıq hissini itirmiş qadın evdən sadəcə gedə də bilərdi.
Gəlin baxaq görək, həmin o dəhşətli gün nələr baş verib. Sədaqət Babayeva evdən qaçmaq üçün 20 iyun 2015-ci ildə saat 4-də Əri Ramal Əliyev ətir satmaq üçün evdən çıxıb getdikdən dərhal sonra axşamdan hazırladığı yol çantasını götürür, qapıdan bayra çıxmadan darvazadan çölə baxır və Ramalın hələ də evin yaxınlığında dayandığını görür. Əsəbləşib yenidən evə qayıdır. Mətbəxtdə yemək hazırlamağa başlayır. Bu zaman az yaşlı uşaqları Vaqif və Yəhyənin yataq otağında ağladıqlarını işitir. Əlində soğan doğradığı bıçaqla həmin otağa keçir. Hər iki övladının çarpayının üzərində oturduqlarını görür. Bundan sonra baş verənləri rahat şəkildə anlatmaq biraz qeyri-mümkündür. Təkcə onu deyək ki, yaş yarımlıq ömrünün son anlarında körpə Yəhya anasının qucağına qalmaq istəyib. Prokurorluq əməkdaşı da bu cinayət haqqında çətinliklə danışır. Babayeva Sədaqət Tacəddin qızının əməli cinayət məcəlləsinin 21.1 və 22.1-ci maddələrinin təsiri altına düşmədiyi üçün onun barəsində tibbi xarakterli məcburi tədbirlərin tətbiq edilməsinə ehtiyac duyulmamışdır. Məhkəmə təqsirləndirilən şəxs Sədaqət Babayevanın cinayət əməlini azyaşlı şəxslərə qarşı törədilməsini Cinayət məcəlləsinin 61-ci maddəsinə əsasən ağırlaşdırıcı hal kimi nəzərə almışdır. Əvvəldə dediyimiz kimi, biz ailənin yataq otağında baş verənləri heç bir üsulla sizə göstərə bilmərik. Biz yalnız bu ürəkdə ağlayan əməlin necə baş verdiyini sizə sözlə çatdıra bilərik. Az yaşlı körpələrini qətlə yetirdikdən sonra Sədaqətin beynində başqa bir plan yaranır. O, bütün bu qanlı cinayətini örtbasdır etmək üçün qonşuları, şahidləri, həyat yoldaşını, qanunu aldatmaq üçün bəsit bir ssenari yazır. Dindirmə zamanı bütün bunları rahat şəkildə istintaqa danışır. Ərinizin hələ getmədiyini görüb evə qayıtmışsınız. Dediyinizə görə, yemək pişirməyə başlamışsınız, düzdür? Hə. Ramal getməmişdi. Hələ də evin qabağında idi. Əsəbləşdim. Girdim mətbəxə, yemək pişirmək üçün soğan doğradım. Sonra nə oldu? Uşaqlar ağlayırdı. Və mən də onların otağına getdim. İlkin ifadədə göstərirsiniz ki, yataq otağına gedərkən əlinizdə soğan doğradığınız bıçaq olub. Hə, düzdür. Bıçaqla getmişdim. Yahya qucağıma gəlmək istəyirdi. Yerə düşdü. Qaldırdım onu, qoydum yerinə. Sonra nə etdiniz? Onun yataq otağına törətdiyi dəhşəti sizə mən anlatmağa çalışım. Yataq otağına gələn Sədaqət görür ki, 3 yaşlı Vaqif və yaş yarımlıq Yəhya yataq otağında oturub ağlayırlar. Əsl analar bilir ki, 2 az yaşlı uşaqdan biri ağlamağa başlasa, onun yanındakı digər uşaq da təbii ki, ağlayır. Tiflər bəlkə analarından su yemək istəyirmiş, yəni həyat istəyirmiş. Sədaqət qucağına gəlmək istəyən Yəhyanı yenidən yatağa qoyur, otaqdan çıxmaq istəyir. Lakin Yəhya yenidən yataqdan enir və anasına tərəf gəlir. Qucaq istəyir. Bundan sonra Sədaqətin etdikləri isə nəfəs kəsəndir. O, əvvəlcə 3 yaşlı Vaqifin gözü önündə yaş yarımlıq Yəhyanın, sonra da Vaqifin özünün əlində olan mətbəx bıçağı ilə boğazlarını üzərək qanına qaytan edir. Bundan sonra da öz xilasını düşünüb həyətdəki hamama gedir.
Hamamın karşısında öz əl ayağınızı bağlayıp qışqırmağa başlayanda ne baş verdi? Ramal geldi. Ona dedim ki, eve uğurlar gelip. Yaxınlaşdı mənə. Ne olduğunu soruşdu. Uşaqların otaqda olduğunu dedim. Ve otağa kaçtı. Ramal ne dedi? Uşaqları soruşdu. Siz kaçıb gedəndən sonra uşaqlar əlinizdə qalmasın deyə öldürmüşsünüz? İlkin istintaqda belə ifadə vermiş. Yox, əsla. Mən onları Ramal'a görə öldürməmişəm. Bu və digər məqamlara prokurorluğun əməkdaşı daha dəqiq aydınlıq gətirir. Əliyev Yahya Ramaloğlu aldığı ağır bədən xəsarətləri səbəbindən hadisə yerində, qardaşı Vaqif isə müalicə olunduğu xəstəxananın reanimasiya şöbəsində 21 iyun 2015-ci il tarixdə saat 23 radələrində dünyasını dəyişmişdir. İstintak materiallarına əsasən Sədaqət Babayeva aşkar surətdə köməksiz vəziyyətdə olan azyaşlı övladları Vaqif və Yahyanı xüsusi amansızlıqla qəsdən həyatdan məhrum etmişdir. Sədaqət Babayeva ifadəsində göstərmişdir ki, əri ilə yaşadıkları problemlər səbəbindən bir neçə dəfə atasının evinə, yəni Saatlı rayonuna getmişdir. Lakin valideynləri ona laqeyd münasibət göstərmişdir. Bu səbəbdən də əri Ramal uşaqların arxası ilə gəldikdə onunla birlikdə evinə geri dönmüşdür. Eyni zamanda Sədaqət Babayeva ifadəsində göstərir ki, yaşadığı şəxsi və digər problemlər səbəbindən intihar etmək istəmişdir. Lakin uşaqlarının olması, uşaqlara olan istəyi səbəbindən bu fikrindən daşınmışdır. Qəribə paradoksdur. Gələcəkdə bu xanım uşaqlarını qətlə yetirir. Bütün bunlar baş verdikdən sonra evdən gələn qışqırıq səslərinə qonşular yığışmağa başlayır. Pəncərəsi açıq olduğundan, həyətdə paltar astığından, küçədən təsadüfən keçdiyindən qonşularının bir neçəsi Sədaqətin qışqırıqlarını açıq aydın eşidir. Onların bəzisi düşünür ki, Ramal yenə də Sədaqəti döyür. Və təbii olaraq həmin qonşular Ramalı səsləməyə başlayır. Çünki həyətin qapısı bağlı olur. Sədaqət özlüyündə hər şeyi düşünərkən həyətin qapısını da bağlayırmış. Ramaldan səs çıxmadığını görən qonşular təbii ki, polisə müraciət edir. Qonşulardan biri isə Abdullayev Ramin İbrahim oğlum Ramala zəng vurur. Bütün bunlar haqda o, verdiyi şahid ifadəsində özü danışır. Sözü gedən ailəni hardan tanıyırsınız? Ramal qonşuluqda kirada yaşayır. 11 aydır zavodda işləyirəm. Ramalı da iş yoldaşı kimi tanıyıram. Hadisədən necə xəbər tutdunuz? 2015-ci il, iyunun 20-si. Saat belə 6-ya 15-20 dəqiqə qalmış, qonşu Vaqif zəng elədi mənə. Dedi, Ramal gilə kömək lazımdır. Evdə nə deyəsə oğru girib. Mən getdim onlara. Məhlədə Qabili gördüm. Dedi, evdən qadın səsi gəlir. Ay qonşular, kömək eləyin mənə. Evə deyəsən oğru girib. Qapı da bağlıdı. Zəng elədim Ramala. Dedim, evimizə deyəsən oğru girib. Ramal nə cavab verdi? Dedi, 15-20 dəqiqə olar çıxmışam mən evdən. Qapı bağlıdı. Evdən yenə səs gəldi. Qapı da bağlıdı. Yenə Ramala zəng elədim. Dedi, gəlirəm. Haradasa 15 dəqiqədən sonra yenə Ramala zəng elədim. Dedi, çatıram. 1-2 dəqiqə olar. Ramal gəldi. Qapı da bağlıdı. Kömək elədi. Darvazadan qaldırdı mən yuxarı. İki ayağımı sallandım aşağı. Oradan cəhdlərini çəkdim. Ramal girdi içəri. Sonra nə oldu? Ramal içəridən
qışqıraraq çıxdı ki, uşaqlarımı öldürüblər. Və tez tələsik həstəxanaya getdik. Şəkillərə baxanda insanın qanı donur. Yəqin ki, bu dünyada az yaşlı uşaqların belə ölümündən dəhşətli bir şey yoxdur. Şahidlər çox idi. Onların demək olar ki, hamısı hadisənin baş verdiyi anları, yəni küçədə olanları eyni cür danışır. Hətta Ramalı Gəncənin qlavını deyilən nöqtəsindən evinə gətirən taksi sürücüsü onun evinin qarşısında bir müddət dayanıb, Ramalın evdən qucağında qan içində körpə uşaqla çıxdığını görəndə halı pisləşib. Sonra polislər gəlib və taksi sürücüsü oradan uzaqlaşıb. Şahidlər hələ evin içində nə baş verdiyini bilmirlər. Gəlin bu haqda rahatlıqla danışan qatil ananın. Mən bütün analardan bu söz birləşməsinə görə üzr istəyirəm. Prokurorluğun operativ istintaq hərəkətləri zamanı sakit və aydın şəkildə etdiklərini anladan qatil ana özü danışsın. İfadənin yerində yoxlanması ilə bağlı verdiyiniz ifadənizi təsdiq edilməsi məqsədi, edilməsi müəyyən edilməsi məqsədi ilə əyani formada ardıcıllıqla bizi göstərəsiniz. Hadisə necə baş verdi? Dalaşmışdı, mübahisə vardı, evdə qalmaq istəmirəm, getmək istəyirəm, sumkamı hazırlamışdım. Sonra onun getməyini gördüm ki, mən bundan sonra gedim. Qapıdan baxdım, gördüm, getmir, dayanır burada. Gəldim, başladım, fikrimdən daşındım. Başladım gündəlik normal işlərimi eləməyə. Sonra uşağın səsini içəri keçdim. Uşağın səsi gələndə nə işlə məşğul olurdunuz? Nə edirdiniz? Soğan doğramaq istəyirdim. Məndə bıçaq vardı. Əlində bıçaq vardı. Bəli. Bıçağı hardan götürmüşdün? Buradan götürmüşdüm. Bıçaqlar burada idi. Orada rəfin üstə idi? Bəli. Neçə bıçaq vardı orada? Yerimdə 4-5 dənə bıçaq vardı. 4-5 dənə bıçaq vardı. Bəli. Bıçağın əlamətləri necə idi? Qara bıçaq idi, uzun tiyəli. Burnundan biraz aşağıda da biraz əlilik var idi. Dəstəyi qara idi. Bəli, dəstəyi qara idi. Ucu hissəsindən biraz aşağıda da bir balaca əyilmişdi. Bəli. Həmin bıçaq əlinizdə, burada iş görən vaxtı nə eşitdiniz, nə gördünüz? Uşaq səsi gəldi, içəri keçdim, əlimdə bıçaq. Uşaqlar ağlayırdı. Bəli. Sən o göstərdin ki, evdən getmək istəyirdin. Evdən getmək üçün çantanı hazırlamışdın. Hani harada hazırlamışdın? Çantanı hara qoymuşdun? Gəl əyanı bu tərəfdə göstər. Çantanı göstər. Çantadır, hazırladığın. Elə qoyduğunuz yerdədir. Bura qoymuşdunuz əvvəldən. Əvvəldən buradaydı. Bəli. Çanta burada qaldı, mən içəri keçdim. Çantanı boşaltmadım. Gəl keçdim. Uşaq uzaqına gəlmək istəyirdi. Uşaq qoyduğum yerinə. Yeni gəlmək istəyirdi, yeni qaytaq qoydum. Sonra da... Yox, gəldiniz burada. Uşaqların ikisi də mi buradaydı? Biri yerdə idi. Harada uzanmışdı? Hansı tərəfdə? Balaca orada uzanmışdı. Yahya sol tərəfdə. Bəli, sol tərəfdə uzanmışdı. Göstər özün, hə. Yahya burada uzanmışdı, Vaqif də orada uzanmışdı. Vaqif necə? Orada uzanmışdı. Yəni başları hansı tərəfə idi? Başları hansı istiqamətə? Vaqifin başı burada, Yahyanın başı burada idi. Ayaqları bəs? Ayaqları uzanmışdı. Yəni belə uzanılı idi, yoxsa? Bəli. Hə. Bıçağı götürdüm, uşaq çox nəmdim. Bıçağı götürdüm, boğazından çəkdim. Burada üzünə baxamadım. Bir də bıçağı qaldırıb durdum. Sonra geri, yəni nə eləyəcəyimi bilmədiyim halda bura keçdim. Dayan orada göstər. Göstər. Əlinlə göstər. Əlinlə göstər. Uşağı hansı vəziyyətdə? Uşaq elə belə qaldı. Burada belə qaldı. Yox. Əlinlə göstər də. Yəni bıçağı əlində, hansı əlində tutmuşdun və necə zərbələr endirirdin ona? Əlim düşmüşdüm, belə vurmuşdum. Uşaq burada qaldı, mən keçdim o tərəfə. Bəs boğazın hansı qaydada vurmuşdun? Boğazını büdürdüyüm halda burdan kəsdim. Yorğan üstümü tuturdu, qan üstümə sıçramadı. Siz onda yerdə durmuşdunuz, yoxsa çıxmışdınız? Buradaydım. Çıxmışdınız döşəyin üstünə, kravatın üstünə? Döşəyin. Hə, göstərin o vəziyyəti. Göstərin. Döşəyin üstünə çıxmışdım, bu tuturdu mənə. Tuturdu, əyilib
Buradan təsəvvür edin. Eləcə vəziyyətdə durun. Dur, eləcə vəziyyətdə. Əyil, o şeydir. Sonra, həmin vaxtı Vaqif haradaydı? Ben orada dedim, orada. Vaqif o başdaydı? Bəli. Vaqif sizə bir söz deyirdi mi? Mama, neyini sən deyirdin? Siz cavab verdiniz ona neyini? Hayır, cavab vermedim. Dərhal o doktora bir tarafı geçti. Bıçaq əlinizdə idi həmin vaxtı? Bıçaq orada qalmışdı. Bıçağı qoydunuz burada? Bəli. Bıçaq orada qalmışdı. Sonra keçdim bura. Bura keçəndə də pərdə belə aralıydı, portuçkanı gördüm. Portuçkanı görən kimi portuçkadan içəri keçdim. Əlində olan mətbəx bıçağı ilə boğazlarını üzərək qanına qaytanır. Uşaqlar haqqda qərarı çoxdan düşünmüşdünüz. Əsəbləşdirdilər məni. Başa düşürsünüz. Ailəsinin həyatına puç. Özünü isə övlad qatili kimi yaşamağa məhkum edir. Belə ayağı aşağıydı, başı da buzuydu. Tutsun beləsini bıçağı çəkdim. Harasını açar? Az yaşlı övladları Vaqif və Yəhyanı küsü amansızlıqla qəsdən həyatdan məhrum etmişdir. Əlində olan mətbəx bıçağı ilə boğazlarını üzərək qanına qaytanır. Uşaqlar haqqda qərarı çoxdan düşünmüşdünüz. Əsəbləşdirdilər məni. Başa düşürsünüz. Ailəsinin həyatına puç. Özünü isə övlad qatili kimi yaşamağa məhkum edir. Belə ayağı aşağıydı, başı da buzuydu. Tutsun beləsini bıçağı çəkdim. Harasını açar? Az yaşlı övladları Vaqif və Yəhyanı küsü amansızlıqla qəsdən həyatdan məhrum etmişdir. Bu otağa keçməkdə məqsədiniz nə idi? Siz bu otaqdan istifadə edirsinizmi? Xeyr. Bu otağa haradan keçdiniz, necə keçdiniz? Orada balaca ara var idi, uşaq duymuşdu, oradan keçdim bu otağa ki, fikri məndən yayındırın, başqa bir tərəfə yönəlsin. Yəni, mənim yediyim yox, başqa bir yediyim kimi olsun. Yəni necə? Hə, gəldiniz, nəyə gəldiniz? Gəldim bura, bunu açdı, çəkdim. Hansı qaydı? Elə açdınız, çəkdiniz? Bəli, belə çəkdim onu. Açıldı pəncərə həmin vaxtı? Belə, belətçinə qoydum tutanda. Oradan nəsə düşdü aşağı, dəmir. Dəqiqədən dəmir idi. Düşdü aşağı, bura belə qaldı, burada da göy cığallar vardı. Eləcə də qaldı. Eləcə cığallar burada qaldı, dərhal otaqdan çıxdım. Aha. Hansı uşağın üstünə yorğanı? Balada uşağı yorğana. Yahyanı yorğana büktün. Niyə bükürdün yorğana? Qanı görmək istəmirəm. Yəni qanı görəndə dayanamırdım. Necə dayanmışsınız? Qorxuram qanı. Həm də qan görmək istəyirəm. Mən qorxuram da qan görmək istəyirəm. Ona görə yorğanı Yahyanın üstünə doladım. Təzədən bıçağı götürdüm, gəldim bura. Aha. Bura gəndə xaldeyni açdım, burada banka var idi. Bilməm, dəqiq budur, o an, o şokda yadımda deyil hansı banka idi. Burada su üstünə atmaq üçün də qan idi ucu. Baxdım, yerə damlayır. Ona görə bıçağı... Çağın üstünə o sudan töktünüz, görmüşsünüz. Tökmək istəyir, hə, bir damlı, iki damlı, bir tükür, çıxdım çölə. Çölə çıxandan sonra orada yudum. Harada yudum? Qardaşını görmür, sadəcə durur orada, eyyəndə gördü, amma ondan sonra görmədi. Durur orada, məni götürdük, onu da uzandırıb. Hansı qaydada, nə təv elədiniz, yenə çıxdınız mı, göstərin də, yəni formada? Xeyr, çıxmadım, uşağı bile tutdum, belə deyil. Qardaydı həmin vaxt uşaqdın? Uşaq
bıçak burada idi. Başı o hissədə idi, ayağı da hansı tərəfə idi? Ayaqları belə idi, qardaş. Ayağı aşağı idi. Belə ayağı aşağı idi, başı da burada idi. Tutdum beləsinə bıçağı çəkdim. Harasına çəkdiniz? Boğaz hissəsinə. Boğazına. Neçə dəfə çəkdiniz? Bir dəfə belə çəkdim. Bir də dəqiq yadımda deyil, belə batırdım bıçağı. Hansı nahiyələrində? Bu hissələrində. Bu hissələrində. Dəqiq tam yadımda deyil. Sonra batırandan sonra dərhal sürətlə otaqdan çıxdım, hamama keçdim. Siz hamama keçəndə hamam belə idi mi? Bu vanna buradaydı mı? Bu vəziyyətdə idi mi? Necə idi? Vanna orduydu. Vanna oradaydı? Bəli, aha. Bu da burduydu. Aha. Sonra gələndə onu elədim. Bıçağı burada yudum, bıçaq yanında qaldı. Yanında qaldı, başladım. O ip orada... Təkə göstər. Gəl göstər. Bunu şey eləməyə. Kəs, bunu görüb, bunu kəsib əllərimi, ayaqlarımı. Necə kəssin? Gəl göstər də buradan. Bu ip hardan hara idi? Nətər idi? Bunu bir ucu. Hardadır? Hardan hara kəsmişsən? Buradan? O, bir ucu o dedi. Bir ucun oradan, bir ucun da buradan kəstim. Gəl, burada ölçünü bağladım. Onu kəsib, özünüzü bağlamaqda məqsədiniz nə idi? Cinayəti başqasının törətdiyini bildirmək. Ki, məndən, mənim üstündə şübhə qalmasın. Aha. Sonra da əllərimi, ayaqlarımı burada bağladım. Hansı qaydada, hansı qaydada? Göstər. İndi əyani formada sizə o, elə bir... Qabel təqdim olunacaq, özünüzü göstərin, hansı qaydadaydı, nə, hansı formada uzanmışdınız, ayağınız hansı tərəfə idi, başınız hansı tərəfə idi, bıçağı hara atmışdınız, tam onların hamısını. Oturdum. Al, əyanı formada göstər, əlini, ayağını necə bağlamışdın. Orada burada qışqırmağa başladı. Siz kömək edin, evi oğru girib, evdə körpü uşaq var. Siz o qapını təpiklə elə ayağınızla vurmaqda məqsədiniz nə idi? Çölə çıxmaq. Niyə? Peşman olmuşdum, uşaqları kömək eləmək istəyirəm. Çünki bilmirdim uşaq ölər. Uşağı götürüb çıxardıqlar, həkimə aparmışlar. Uşaq buradan çıxardandan sonra balada uşaq axtarmağa başladı, tapa bilmədi. Oradan səsləşdim, tapamadı. Onu axtaran vəziyyət, hə? Onu tapamadı, gəldi, mənim əllərimi, bıçağı kəsdi. Sizin əliniz, qolunuz açılandan sonra neynədiniz, davam edin? Açılandan sonra çölə çıxdım. Aha. Burada durdum. Sonra yoldaşım uşağı gətirdi. Hansı uşağı? Babacı uşağı. Adı nədir? Yahya. Yahyanı qucağına gətirdi. Bəli, qollarında bilə tutmuşdu. Uşağı buradan apardı. Uşağı buradan apardı. Sən onda burada durmuşdun? Bəli, burada qapının altında idim. Uşağı götürdü, apardı. Sonra bilməm, o uşağı buradan keçirdim, önce uşağı bakamadım. Geçtim içeri. Gözlüyünüz. Geldim bura. Neyleyeceğim bilmiyorum uşağın, o birisine haberim yok edildi. Bilmedim, bilmeyeceğim. Sen öyle güman edirdin ki uşağların ikisi de artık ölü. Bəli. Geldim bura, geldim, eyleştim burada. Konuşmanı təsəlli elədi. Sonra tezden kayıttım, burada oturup dindirdiler. Danışdı, hadi sən nə dedin? Polislərə nə dedin sən? Polislərə yalan ifadə verdim, evə oğru başqa bir adamın girdiyini, məni və uşaqları zərər verdiyini, xəsarət edildiğini və məni zorladığını bildirdim. Sonra da burada danışdıqdan sonra məni banisiyə apardılar. Banisiyə gedəndən sonra qolumu renginlər, ayağımı da bağladılar. Ondan sonra isə bölməyə gətirdilər. Bölmədən sizə sorğu-sual edirlər ki, dəqiq ifadəni yalan olduq, artıq bilinir ki, ifadəmdə yalan var. Ona görə sorğu-sual davam elədi, artıq etiraf elədim ki, cinayəti mən törətmişəm. Cinayəti mən eləmişəm. Ərə gedən dövrə qədər, hər hansı bir psixi xəstəliyiniz, ruhu xəstəliyiniz olubdur mu? Keçinmişsiniz? Xeyr, olmur. Neçə yaşında ərə getmişsiniz? 15. 15 yaşında? Bəli. Malcələrdə də olmamışsınız da? Xeyr, olmamışsınız. Siz bəyək deyirsiniz ki, ifadənizdə göstərdiniz ki, özünüzü
bizden idare ile bilmem o dermanlar alınca sakinleşirsiniz. Bak o nədə ifadə olunurdu? Özünüzü idare etməməyiniz. Əsəbləşirdiniz mi? Bəli, yoxsa hərəkətlərinizə özünüz tabi ola bilmirdiniz mi? Ya hansı formada olurdu ki o dermanları qəbul edirdiniz? Özümdən tez çıxırdı. O dermanları içmədiyim halda. Yəni günün çox vaxtını yatırdım. O dermanları içmədiyim halda hər şeydən ən xırda detaldan belə nerflənirdim. Ən xırda işim bir dənə çat getsə hər şey yaxında eləyirəm. Bir dənə çat getsə nerflənirdim. Onda da ki başlayırdım bir şeyi qırıb dağıtmağa. Və indi artıq məsələ məlumdur. Hər şeyi itiraf edirsiniz. Bəli. Əməlinizdən peşmansınız mı? Bəli. Və cinayəti siz törətmişsiniz mi? Bəli, cinayəti mən törətmişəm. Sədaqət Babayeva ifadələrində bildirib ki, əri Ramal Əliyev onu mütəmadi olaraq təhqir edib və döyüb. Hadisə baş verən gündə bunlar yenə təkrar olub. O bir məsələnin üstündə də çox dayanıb. Ayaqları yandığı üçün Ramal son zamanlar onunla qeyri-təbii yolla intim əlaqədə olub və bunu mütəmadi olaraq təkrar edib. Bütün bunlardan və ehtiyac içində yaşamaqdan bezən Sədaqət evdən qaçmağa qərar verib. Sonu isə bəllidir. Onu da deyək ki, Ramal Əliyevin həyat yoldaşını döyməsi, onunla əzabverici tərzdə seksual hərəkət etməsi aydın olsa da, Sədaqətin bu haqda hüquq mühafizə orqanlarına şikayət etməsi qeydə alınmayıb. Buna görə də uyğun maddələrlə Ramala qarşı cinayətçi qaldırılmayıb. Gəlin Ramalın verdiyi ifadələri dinləyək. Görək, o nə deyir? Evləndiyimiz gündən artıq az vaxt keçmişdi. Evdə münaqişələr, narazılıqlar baş verirdi. Belə Sədaqət hər şeyə narazılıq verirdi. Evdəki hərəkətlər heç xoşuma gəlmirdi. Evi yaxşı saxlamırdı, təmiz saxlamırdı. Valideynlər də heç yaxşı deyildi. Yaxşı olsaydı, heç olmasa yanlarında saxlayırdılar. Bir müddət ara sakitləşənə qədər. Bir dəfə bacısını az qalıb çıx, əlinə götürüb öldürən yerdə görürdüm. Bir dəfə də əlində qayçı var idi, saçını kəsmək istəyirdi. Bir dəfə də Vaqifin ayaqlarını çarpaya bağlamışdı. Soruşdum ki, niyə belə edirsən? Cavab vermədi mənə. Hadisə baş verən günü necə xatırlayırsınız? Səhər saat 7 idi, namazı durmuşdum. Sonra yatdım. Günorta saat 12-də durdum. Sədaqət deyir ki, bəs evi kimsə də güdür. Mən də çıxdım çölə, ətrafa baxdım, gördüm, heç kim yoxdur. Sonra qayıtdım evə, əl-üzümü yumaq istəyirdim. Su qabı tapa bilmədim. Buna çox pis əsəbləşmişdim. Sədaqət əlində qazan gətirdi, həmən qazanı da götürdüm, başına vurdum. Əl azmış şimdi, üzünə şillə çəkdim. Sonra dostum İlham gəldi, satdığım ətirlərdən birini aldı. Getdi. Sonra getdim mən yatmağa, saat 4-də oyandım. Öz ətirlərimi alıb getdim satmağa. Evdə baş verənləri necə öyrəndiniz? Evdə baş verənləri qonşum Ramin dedi mənə. Mən də Sədaqətə zəng vurdum, telefonla cavab vermədi. Bu insanın ağlı başında deyil. Ayrıca mən ilandan qorxuram, o da yuvasına girən ilanı quyruğundan dartıb çıxardır. Yəni, psixi xəstəlikdir. Kompleks stasionar məhkəmə psixiatrik və məhkəmə psixoloji ekspertizasının 19 oktyabr 2015-ci il tarixli 153 sayılı rəyindən görünür ki, Babayeva Sədaqət Tacəddin qızında cinayət əməlini törədərkən
Hər hansı xroniki psixi xəstəlik, psixi fəaliyyətinin müvəqqəti pozulması, kəmağıllıq və s. psixi xəstəlik əlamətləri aşkar olunmayıb. Onda yalnız xasiyyətinin isterik cizgiləri qeyd edilir. Yəni o, törətdiyi cinayəti aydın şəkildə dərk edib. Buna qədər prokurorluğun müstəntiqi aydın şəkildə görürdü ki, sədaqət özünü dəliliyə qoyub, qanun nümayəndəsini aldatmaq istəyir. Buyur, eşidirəm səni. Əvvəlcə Ramal mənim yanıma gəldi. Evə tərəf tələsdi. Sonra küçədən səslər gəlməyə başladı. Nəyin olduğunu mən də bilmirdim. Eyni sözləri təkrar edirsiniz. Yəni demək istəyirsiniz ki, uşaqları öldürəndə ağlınız başınızda olmuyor. Uşaqları bilə-bilə öldürmədim. O anda nə etdiyimi bilmirdim. Çox əsəbləşmişdim. Əsəbləşdirmişdilər məni. Amma məndə belə hallar tez-tez olur. Nə elədiyimi bilmirəm. Bax belə. Bir tükürpədici cinayət işinin də necə baş verdiyini öyrəndik. Müstəntiqin və ümumiyyətlə istintaq əməliyyat qrupunun bu işlə məşğul olduğu zaman hansı hisslər keçirdiyini təxmin etmək çətin deyil. Belə hadisələr yaddan çıxmır, unudulmur. Lakin nə qədər təkrar səslənsə də həyat davam edir. Və biz övladı üçün ömrünü şam kimi əridən fədakar, sevgi dolu anaları xatırlamalı və hörmət etməliyik. Sədaqət Babayevanın hansı cəzanı aldığını isə qoy ilə qanun nümayəndəsi özü açıqlasın. Sədaqət Babayevanın törətdiyi cinayət əməli özünün etirafı ilə yanaşı, zərər çəkmiş şəxsin hüquqi varisinin, şahidlərin ifadələri, eyni zamanda ekspertiza rəyləri və s. iş materialları ilə tam sübuta yetirilmişdir. Məhkəmə iclasında Sədaqət Babayevə dindirilərkən, ona elan olunmuş iddiam üzrə özünü təqsirli bildiyini qeyd etmiş və daha sonra peşman olduğunu bildirərək məhkəmədən cəzasının yüngülləşdirilməsini xahiş etmişdir. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Sədaqət Babayeva Cinayət Məcəlləsinin 120.2.4, 120.2.7 və 120.2.9-cu maddələri ilə təqsirli bilinərək barəsində 18 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilmişdir. İnsan həyatında çətinlik, problem həmişə var və olacaq. Lakin insanın bütün digər məxluqlardan fərqi şuurun olmasıdır. Sevgiyə, sədaqətə, mərhəmətə belə şuur qatmaq lazım. Sədaqət Babayeva isə şuurlu şəkildə iki övladını qətlə yetirir, ailəsinin həyatını puç. Özünü isə övlad qatili kimi yaşamağa məhkum edir. Həyat. Bugün bu qədər. Gələn həftə görüşürük. Və unutmayın, cinayət mütləq cəzalanmalıdır.